Yayımı Baksel'in desteğiyle izleyirsiniz. Bahçe Olimpiya Stadyonu'nda 17 yaşındaki futbolculardan ibaret Azerbaycan ve Ukrayna yığmaları arasında yoldaşlık oyunu geçirilir. Karşılaşma 2-0 hesabıyla Ukraynalı futbolcuların xeyrinə başlayacak. Bir o kadar zayıf olmamız şimdi kabul olmamasını o müəyyən qədər ortaya koydu. Komandamızın hücumu kapıya zərbə endirilir və kapıcı topu tutdu, zərbəni endirən. Baxımdan düşünürüm ki, futbolcularımızın bir qədər üstünlüyü var. Və kapıcı topu tutur, zərbəni endirən futbolcu. Komandamızın digər qapçısı Nicat Mehbalıyev də qapını qoruya bilər. Bu da təbii ki, elə Pərvizinə qeyd etdiyi kimi Təbriz Həsənovun qərarından asılıdır. Ən azından ona görə ki, futbolçunun özünə inanması xeyli artsın. Və indi çox yaxşı bir hücumumuz var. Daha dəqiq zərbə endirmək lazım idi. Top indi yerə düşdü və Ukrayna komandasının 9 nömrəli oyunçusu Aleksey Xaxlovun irəli ötürməsi. Qapıya zərbə top qapının üstündən keçir. Dəqiq olar hətta. Yəni komandamızın indi bu hücumu izləyək. Bir növ özünə məxsus bir üslub müəyyənləşir və indi cərimə içərisində futbolçularımız topladılar. Qapıya zərbə endirilir və qapçı topu tutdu. Təhlükəli bir zərbə idi. Qapçı Andrey Lunin Ukrayna ait hissəsinə göndərir ki, burada rəqib futbolçular topa yenənlər və əks hücum qurmağa çalışırlar ki, qapıya zərbə! Top qapıya keçir. Təəssüf. Təəssüflər olsun ki, 57-ci dəqiqədə Ukraynalılar hesabı açırlar. Qarşıdakı dəqiqələrdə baş verəcəkləri bir qədər səbr etmək lazımdır. Üçün zərbəsi futbolçularımız yerinə yetirir. Top uzaqlaşdırılır. Daha bir zərbə endirilir və qapıcı yerindədir Andrey Lunin. Gol vura bilməz. Əgər heç bir komanda səhv etməsə, məlum məsələdir ki, bütün görüşlər onda 0-0 hesabı ilə başa çatardı. Hücum növbəsi komandamızındır. Qapıya zərbə endirilir amma. Top qapının üstündən keçdi. 4 dəqiqə ərzində futbolçularımız hesabı bərabərləşdirə biləcəklərmi? Onu da oyundan kənar vəziyyət yoxdur burada və indi Ukraynalıların daha bir hücumu və 2-0 olur hesab. Təəssüf 77-ci dəqiqədə ikinci topu buraxdıq. Bu dəfə də 8 nömrəli oyunçu oyun üslubu, yəni səliqəli oynayırlar Ukraynalılar, bunu xüsusi qeyd etmək lazımdır. Daha bir təhlükəli vəziyyət qapımız qarşısında yaradıla bilər. Və qapı dirəyi komandamızı qoldan xilas etdi burada. Daha bir ötürmə, başla zərbə və qapçı yaxşı oynayır. Kamran İbrahimov bu təhlükəli zərbənin qarşısını kəsə bildi. Hücumda öndə olan rəqibin nə cür səliqəli, müdafiədəki səliqəli oyunu diqqətdən yayınmadı. Belə, hörmətli tamaşaçılar, Ömər Paşayev finalı səsləndirir.